Artıq bir neçə gündür ki, Salyan rayonunda da koronavirus infeksiyası yoluxma hallarına yol verilməməsi və onun qarşısının alınması məqsədi ilə dezinfeksiya işlərinə başlanılıb. Bunun üçün rayon gigiyena və epidemiologiya mərkəzi tərəfindən hər birində 3 nəfər olmaqla 3 həkim briqadası yaradılıb. İnfeksion xəstəliklərin yayılma təhlükəsi nəzərə alınaraq, rayon gigiyena və epidemiologiya mərkəzinin əməkdaşları tərəfindən 54 ümumi təsir müəssisəsində, 18 uşaq bağçasında, 51 məsciddə və digər ərazilərdə kütləvi dezinfeksiya işləri davam etdirilir. Yaranmış vəziyyətlə əlaqədar olaraq, rayon ərazisində 160-a yaxın məktəb, bağça, məscid tarix-bəşə məktəbi, incə sənət məktəbi, musiqi məktəbi, kino teatr, otel, ə, idarə müəssəələrin böyük əksəriyyətində profilaktik məqsədlə dezinfeksiya işləri gedir və bu məks, bu məqsədlə hazırda işlərimiz davam etdirilir. Göstəriş olarsa, məktəblərdə təhsil müəssəələrində dərsə başlanması az qalmış göstəriş olsa bu işləri yenə təkrarlayın yerinə yetirəcəyik qeyd edir ki, rayonda görülən bütün bu işlər Səhiyyə Nazirliyinin respublikada dezinfeksiya tədbirləri barədə əmrinin əsasən həyata keçirilir.